Galanews.com saytı xəbər verir ki, Fransada son olaraq 186 nəfər koronavirus səbəbiylə öldükdən sonra ölənlərin ümumi sayı 860 nəfər, yoluxma hadisələrinin sayı isə 19856-ya yüksəlib. Çində meydana gələn və sürətlə Avropaya təsir edən ölümcül koronavirus Fransadakı təsir dairəsini artırır. Fransanın Səhiyyə naziri Oliver Véran verdiyi açıqlamada koronavirus səbəbiylə son sutka ərzində ölənlərin sayının 186 olduğunu qeyd edib. Həmçinin Fransalı nazir 2200 insanın vəziyyətinin kritik olduğunu bildirib. Qeyd edək ki, ölkə daxilində 7432 nəfərin sağaldığı və evlərinə göndərildiyi bildirilib.